Futbol üzrə yığma komandamız Bosniya Hersegovina millisi ilə Zenitsa şəhərinin Blinopoli arenasında bir araya gəldi. Maç ilk dəqiqələrdən Daniel Piric'in yetirmələri üçün heç də yaxşı başlamadı. Fabio Luis Ramim'in cərmə zərbəsindən vurduğu topu Buric son anda qapıdan çıxardı. Sonuncu bir daha 12. dəqiqədə bacarığını nümayiş etdirdi. Bu dəfə də Ramim Bosniyalıların qalkiperini işdə yoxlamadan keçirdi. Meydan sahipleri kapımız karşısında ilk real gol vəziyyətini maçın 18. dəqiqəsində yarattılar. Gün zərbəsindən sonra Boris Pancanın başla vurduğu top kapı trimdən qayıtdı. Azarkeş dəstəyinə həsrət qalmış Bosniyalılar qalan dəqiqələr ərzində kapımız karşısında başqa gol epizodu yarada bilmədilər. Berti Fox'un birinci hissənin son dəqiqələrində Ramim'in fəallığından faydalanmaq istəyi də bir fayda vermədi. İkinci yarı Bosniyalı futbolcuların hücumlarıyla başladı. Epizodlardan birində Rauf Mehdiyə meydana yenicə çıxmış, Haris Hamciç'in gol istəyini ürəyində qoydu. 64. dəqiqədə Samir Abbasov az qala avtogol edəcəkdi. Bu epizodda Samir ilə Rauf bir-birini başa düşmədilər. Golu sözünü çox gözlətmədi. Hesabı 71. dəqiqədə meydana çıxmış Steva Nikolic açdı. Sağ cinahda müdafiəçidən sayılan Bosniyalı 73. dəqiqədə komandasının hesabını irəli çıxartdı. 1-0. Millimiz tezliklə hesabı bərabərləşdirə bilərdi. Gün zərbəsindən sonra Bosniyalı müdafiəçilər topu qapı xətt üzərindən çıxardılar. 81. dəqiqədə isə Buric Fabio'nun cərmə zərbəsindən vurduğu topu çətinliklə də olsa zərərsizləşdirə bildi. Sonuncu bir daha 83. dəqiqədə Ramin güclü zərbəsinin qarşısını aldı. Maç elə Bosniya-Hersegovina millisinin minimal hesablı qələbəsi ilə başa çatdı.